Salam dostlar, mən Səməd Ağayev və siz Kinobazı izləyirsiniz. Bu gün mən sizə rejissor Rüfət Həsənovun Yoxdur belə söhbət filmi haqqında danışacağım. Amma ondan öncə, dostlar, sizə yeni tərəfdaşımız geek.az haqqında danışmaq istəyirəm. Bu mağazada siz özünüz və dostlarınız üçün qeyri-adi hədiyələr tapa bilərsiniz. Hədiyələri həm geek.az saytından, həm də Heydər Əliyev sarayının yaxınlığında Şəmsi Bədəlbəyli 96 ünvanında yerləşən mağazadan əldə edə bilərsiniz. Nəzərinizə çatdırım ki, yanvarın sonuna dək mağazadan sifariş verən zaman KinoBaz promo kodundan istifadə etsəniz, alacağınız mala 10% endirim əldə edəcəksiniz. Xeyirli alışverişlər. Hədi bazar olsun. Слушай, ты мне тут не базарь, мужик. İndi isə keçirəm Yoxdur belə söhbət filminə. Gözlənilməz bir hadisə nəticəsində tanınmış idman şərhçisi özünü tapmamış rock musiqiçi ilə Alzheimer xəstəliyindən əziyyət çəkən nənəsi isə qrafiti həvəskarı ilə yeni il gecəsini birlikdə keçirmək məcburiyyətində qalırlar. Sizdə var belə söhbət? Məncə yoxdur belə söhbət. Dostlar, düşünürəm ki, bu film haqqında xüsusi bir şeylər deyə bilməyəcəm. Çünki hər gün prokata çıxan yerli filmlərdən tamamən fərqli bir film izlədim. Əlbəttə, üzərində dayansam qeyd edərəm ki, filmdə aktyor oyunu əla deyildi. Qəhrəmanlar arasında olması iddia edilən və bir gecədə yaranan məhəbbət zəif göstərilmişdi. Qeyri-adi montaj yox idi, filmin səs yazısı xoşuma gəlmədi və s. və ilaxır. Amma və lakin, bu filmdə mənim üçün əsas bu olmadı. Əvvəla qeyd edim ki, izləyəcəyiniz filmi anlamamaq ehtimalı var və ya tam anlamamaq ehtimalı var. Hətta bəzilərinə bu film mənasız vaxt itkisi kimi də görünə bilər. Öncədən qeyd edim ki, filmi izlədikdə ucuz yumor və buna bənzər bir şey görməyəcəksiniz. Film şəxsən mənim üçün möhtəşəm sosial mesajlarla yadda qaldı. Bundan əlavə, qeyri-standart bir film izlədiyim üçün zövq aldım. Düşünürəm ki, rejissor Rüfət Həsənov bu filmlə cəmiyyətimizdə olan yanlışlara qarşı bir hayqırtısını izləyiciyə çatdırmaq istəyib. Amma əlbəttə ki, mən belə düşünürəm, filmin əsl mesajı başqa da ola bilərdi. Və bir də düşünürəm ki, mən bu filmə təkrar-təkrar baxıb zövq ala bilərəm. Filmdə olan bütün çatışmazlıqları nəzərə almadan bu filmi 10 ulduza layiq görürəm. Və dərin bir film izləmək istəyənlərə tövsiyə edirəm. Dostlar, nəzərinizə çatdırım ki, filmlər haqqında səsləndirdiyim fikirlər mənim şəxsi fikirlərimdir. Təklif edirəm ki, siz də kinoteatra gedib filmi izləyəsiniz və film haqqında fikirlərinizi ya yazı formatında, ya da video formatında paylaşasınız. Bundan əlavə, əgər videonu bəyəndinizsə, onu like edib dostlarınızla paylaşmağı unutmursunuz. Kanalıma yüklədiyim yeni videolardan İlk növbədə siz xəbərdar olmaq istəyirsinizsə, bunun üçün 1. Kanala abunə olursunuz və 2. Ən əsası, orada bildiriş düyməsini klik edirsiniz ki, video yüklənən kimi sizə bildiriş gəlsin. Bugünlük isə bu qədər. Özünüzə yaxşı baxın. Hələlik.